Yanvarın 29-da 3 hərbiçi yoldaşı ilə birlikdə Kəlbəcərin Alagöllər sahəsində hava şəraitinin qəfil dəyişməsi və çovğun olması səbəbindən ərazidə istiqaməti itirərək azan və 3 gün sonra nəşi tapılan baş leytinant Fuad Baxurova şəhid statusu verilib. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, Kəlbəcərdə həlak olan hərbi qulluqçumuza şəhid statusu qanunvericiliyə əsasən verilib. Xatırladaq ki, aparılan axtarışlar zamanı həmin gün kiçik çavuş Hüseynov Cavid Rauf oğlu, əskər Hüseynov Maşallah Rövşən oğlu və əskər Kərimov Yasin Yavər oğlu sağ tapılaraq hərbi hospitala yerləşdirilib. Qeyd edək ki, baş leytinant Fuad Bağırov Gəncədə yaşayıb. Ailəli idi, bir oğlan və bir qız yadigarı qalıb.